Sistem saat mağazaları Bangkok Bakının Bolkar sisteminə qoşulub. Bolkar sahibləri mağazalarımızda istənilən saatı 6 ay müddətində faizsiz kreditlə əldə edə bilərlər. Astime saat mağazaları həm də Unibankın Ümmakla əməkdaşlıq edir. Albalıkar sahibləri mağazalarımızda istənilən saatı 6 ay müddətində faizsiz kreditlə əldə edə bilərlər. Astime saat mağazaları eyni zamanda Azərbaycan Sənaye Bankın ekstra kartı da keçərlidir. Bank kartında ödəmə etdiyiniz zaman ümumi məbləğə heç bir əlavə faiz olunmur. Əksinə, bəzi əlavə endirimlər edilir. Diqqətinizə görə təşəkkür.